Fredi çox insanların qəlbini fəth edib, amma biz uğur qazanmaq üçün bəzi insanlar musiqi ilə məşğul olur, bəzi insanlar öz sahələrində uğur qazanırlar, bəzilər dağları fəth edirlər, hündür zirvələrə qalxırlar və hər zirvəyə qalxdıqca növbəti hədəfləri daha yuxarı zirvələrə qalxmaqdır. Çox böyük hündür zirvələr fəth eləmiş qonaqlarımız var. Sözün əsl mənasında hündür zirvələr fəth eləmiş qonaqlarımız var. Onlar dağlara çıxıblar, dağların başındakı zirvələri fəth ediblər. Alpinistlərdir, əziz tamaşaçılar, dostlarımız. Və onlardan biri Rinat Rəhimxanov, alpinist, Ağrı dağına çıxaraq Azərbaycan və Türkiyənin bayrağını sancıb bu günlərdə. Digəri isə Vasif Qarayev, alpinist, Heydər və Atatürk zirvələrinə qalxıblar, Qusar rayonunda yerləşən. Hər biriniz xoş gəlmişsiniz studiyamıza. Sabah-sabah sizi görmək bizim üçün çox xoşdur və bizə dağların ki, enerjisini verir. Sabahınız xeyir. Necəsiniz dostlar? Sabahınız xeyir, xoş gördük. Belə sakit, biraz belə yorğun təhər görsənirsiniz, amma bilirəm ki, siz o zirvəyə doğru addımlayarkən kifayət qədər gümrah olursunuz. Bax, o abhavanı istəyirik sizdən. Danışdıq. Bax belə. Qısaca bizə bir öz hekayənizin əvvəlini anladardınız. Başlayaq Rinat bəy sizdən. Bax, sizin bu sahədəki ilk addımlarınız nə vaxt, necə başladı və nə sizi təsirləndirdi ki, siz zirvələri fəth etməyə qərarına gəldiniz? 2012-ci ildə ilk dəfə olaraq Lenni zirvəsinə qalxmışam. Hansı zirvə? Lenni zirvəsi, Pamir dağları, Qırğızstan. 7134 metr. İlk təcrübəniz idi və belə yüksəklik. Və birinci yürüşüm həmin zirvəyə olur. Nə dərəcədə uğurlu oldu? Çox yuxarıdan başlamışsınız. Və ondan sonra məni daha da çox cəlb eləyib və bunun üstündə daha çox işləmişəm və İndi hal-hazırda daha çətin, daha texniki dağları. Nə cəlb etdi sizi, nə cəzb etdi bu sahədə? Nə baş verir ki, siz 2012-ci ildən həyatınızın istiqamətini dəyişdiniz? Yox, ondan qabaq da var idi bu sevgi dağlara. Böyüyürdü yavaş-yavaş içinizdə. Çünki mən Şimal rayonunda anada olmuşam, orada böyümüşəm. Ona görə bütün dağlar bizim həmişə qabağımızda həmişə görürdü. Qusarda dünyaya gəlmişsiniz. Özündə yoxsa kəndində? Kəndində. Hansı kəndində? Avara. Salamlar. Elə bir mühitdə dünyaya göz açıb da dağlara biganə qalmaq olmaz. Vasif, siz? Mən ilkin olaraq hobbi kimi yanaşırdım buna və artıq get-gedə daha peşəkar yanaşmağa başladım. Mənim ilk dəfə dağa çıxmağım Tufan dağı, özü də qış vaxtı olmuşdu. Hansı ki, heç də yaxşı təcrübə deyil ilk start üçün. Yəni, dağlara nifrət eləyə bilərsən hətta ondan sonra. O qədər sərt şərtlər altında mövcud olmağa çalışırsan ki, deyirsən ki, mənə lazım idi bu gəldim dağa. Siz elə dediniz, yoxsa yox? Həmin an üçün orada olanda müəyyən anlar var idi ki, dedim. Amma gəlib çıxandan sonra, düz zirvəyə çata bilmədim, düzgün aklimatizasiya keçməmişdim, təcrübəm yox idi, 2017-ci il idi, fevral ayında. Amma gəldim, səhvlərim üzərində işləməyə başladım, daha konseptual yanaşmağa başladım məsələyə. Yaşıq dağlardan küsmədiniz. Daha təcrübəli insanlardan ünsiyyət, Alpinizm Federasiyasının üzvü oldum. Və bu son dəfə Heydər və Atatürk zirvələrinə o qədər savadlı şəkildə qalxdıq ki, o qədər düz, doğru şəkildə etdik ki, bunu mən heç bir ağırlıq hiss eləmədim. Yəni, düzgün aklimatizasiya keçirsən, iqlimə öyrəşirsən, düzgün addım atırsan. Yəni, dağlarda tələsmək, heç ara qaçmaq lazım deyil. Sadəcə səbirlə, təmkinlə. Elə çox yaxşı ki, Azər demişsiniz, dağlara küsməmişsiniz. Mən əminəm ki, Rinat bəyində bu barədə çox məlumat var. Amma məhz sizin təcrübənizdə aklimatizasiya düzgün olmadığına görə geri qayıtmışsınız. Ona görə sizdən soruşmaq istəyirəm ki, bu aklimatizasiya ilə bağlı məlumat verəsiniz. Aklimatizasiya nə ümumiyyətlə və nə üçün lazımdır? Siz belə bunu mənfi şəkildə təcrübə eləmiş biri kimi yaxşı izah eləyə bilərsiniz düşünəmizə. Bu belə bir şeydir ki, biz öyrəşmişik ki, bu dəniz səviyyəsində yaşayaq, buradakı iqlimə uyğunlaşaq. Yəni, bizim ağciyərlərimiz, ürəyimiz həmin bu şərtlər altında fəaliyyət göstərir də, mövcuddur. Dağda isə oksigen biraz dağılmış şəkildədir. Yəni, buna öyrəşmək üçün müəyyən vaxt keçməlidir. Sən yüksəklikdə vaxt keçirməlisən ki, sənin bədənin həmin şərtlər altında nəfəs almağa, sənin bədənin doğru işləməyə öyrəşsin. Yəni, birinci gün gəlirsən, görürsən ki, bir 10 dənə addım atırsan, nəfəsin kəsilir. Halbuki, normalda qaçırsan, idman eləyirsən, görürsən ki, kardio göstəricilərin yerindədir. İkinci gün gecə keçirdikdən sonra müəyyən yüksəklikdə, deyək ki, əsas düşərgə 3000 metrdədir, sən qalxırsan 3500-ə, düşürsən aşağı,
gecəliyirsən, növbəti günü görürsən ki, həmin o 500 metri dünən qalxdığından bir 5 dəfə daha yaxşı qalxırsın. Yəni bu bizim bədən elə bir eritrositlər hazırlayır bədənimiz, hansı ki bizim qan damar sistemimizin işləməyinə səbəb olur daha doğru şəkildə və təmin edir bədəni həmin o eritrositlərlə. Yəni bir gün, iki gün, üç gün düzdür, idealda daha uzun müddət olmalıdır, daha yüksəkliyə qalxırsansa. Amma bizim zirvələr yəni 4000-5000 metr aralığında olduğundan bir 3-4 gün aklimatizasiya keçib sən istənilən zirvəyə qalxa bilərsən. Hətta 3-4 gün. Yəni ki biz əgər tutalım 4000 təxminən 4000-lik bir zirvəyə qalxırıqsa, heç olmasa 2000-2500-də dayanıb bir neçə gün bədənimizin buna öyrəşməsini gözləməliyik. Orada dayanıb qalmaq lazım deyil. Buna mişar şəkilli aklimatizasiya deyirlər. Sən qalxırsan yuxarı, düşürsən aşağı. Sonra növbəti gün yenə daha yüksəkliyə qalxırsan, biraz daha aşağı düşüb orada gecəliyirsən, sonra yenidən qalxırsan daha yüksəkliyə. Çox, çox maraqlı məqamlar. Bir də masanın üzərində çoxlu belə ləvazimatlar görürük, hətta yerə də bir neçə ləvazimatlar qoymuşsunuz. Rinat bəy, danışaq bir qədər də alpinistin ləvazimatları barədə. Bir alpinistin çantasında mütləq olmalılar nələrdir? Siz yəqin ki, daha artığını gətirmişsiniz. İcazənizlə, mən biraz yaxınlaşacağam, çünki yaxından da baxmaq istəyirəm. Zirvəyə dırmanarkən mütləq nə olur sizin çantanızda? Mütləq tip çantası birinci növbədə. Sonra çantada zirvəyə qalxanda ayrı, yəni daha qalxanda ayrı. Dəyişir ona görə. Dəyişir, çünki bəzi ilə bazmatlar var ki, zirvəyə qalxanda onlar düşərgədə qalır. Daha qalxanda isə qazan dəsti, qaz balonu, hansı ki, yəni ocaq. Yanacaq, elə? Hə, yemək bişirmək üçün. Neçə dəqiqə bəs eləyir o? Bunu bir nəfərə 60 qram hesablanır gündə, qış vaxtı üçün. Ona görə bir neçə günə bu bəs olunur. Sonra çantada olan ləvazimatlardan, yəni gün eynəyidir, alın fənarıdır, hansı ki, sən vaxtında düşə bilməyəsən, ya da çıxanda gecə çıxırsan, ilk növbədə işıq olmalıdır, dumanda istifadə eləmək üçün. Sonra bəzi yerlərdə hərəkət eləyəndə buz ucaqları ilə hərəkət eləyirsən. Bəzi yerlər var ki, hansı ki, onları özü ilə götürürsən. Özü ilə götürürsən, harada ki, yəni buz olan yerlər varsa... Canavarın ayağını oxşuyur. Bunlar buz divarlarında hərəkət eləmək üçündür. Bir də ki, çoxdan qalmış qarın üzərində hərəkət eləmək üçündür. Yəni, əgər vertikaldırsa, şaqulidirsə həmin o plat, yəni divar, burada qabaqdakı dişlərdən istifadə edirsiniz bunları. Amma belə bir növ maililiyi olan buz divarıdırsa, yəni bütöv pəncəni basaraq hərəkət edirsiniz. Çox maraqlı bir məsələ var. O da eyni yəni. Bunun əl versiyası. Yox, yox, taydır. Bunu giyindirmiş, onu istədiyiniz vaxt verəm. Haradakı buz var, buzlaqları keçirsiniz, giyinirsiniz. Bu nədir? Onlar stoperlərdir. Qayalarda filan aralara salırsan, sonra ardınca karabini keçirirsən, ipi keçirirsən, özünü sığortalıyırsan. Sığorta üçün. Yəni yıxılsan əgər, ip səni saxlaya bilsin deyə. Ümumiyyətlə, zirvələrə fərqli marşrutlar var. Mən bunu bugün öyrəndim. Çünki biz turla Şahdağ zirvəsinə qalxmışıq. Hə, bizim qızımız da daxçıdır. Şahdağ zirvəsinə qalxdıq. Bizim aklimatizasiyamız bir gün idi. Şahdağ yaylağında bir gün... 3100 metrdə qalmasın. 3100 metrdə düşərgə saldıq və orada bir gecə keçdi. Və gecə sizin o dediyiniz fanarları taxdıq başımıza, başladıq zirvəyə yerimə. İnandırım sizi, heç nə görmək mümkün deyildi. Bax, bizim artıq uşa orada. Düzdür, 3500-də qalxanda artıq səhər açılmağa başlayırdı və günəş görünməyə başlayırdı, amma biz artıq bu şəkildə zirvədəyik. Zirvəyə çatanda adam, zirvəyə çatana qədər çox yorulursan, çatanda fikirlərsən ki, ay yox, mən bir dənə də zirvəyə qalxa bilərəm də, yəni bundan sonra elə bir enerji gəlir adama. Mən marşrutu demək istəyirəm, çünki biz Şahdağ zirvəsinə qalxanda heç belə nə buzlaqlı qayalar, nə bu tipdə ayaqqabı altında olan o dişçiklər deyək də, bundan tələb olan bir yerdən getməmişdik. Əslində isə orada hal-hazırda keçən illəri gedmişsiniz, bu illəri gedmişsiniz. Bu il gedmişsiniz, yaydan. Bu illər buz az idi, ona görə istifadə eləməmişsiniz. 4-5 il
arxaya geçsək, yəni o hansı ki 3900-dən yuxarı zirvəyə gedən yol, ora həmişə buzlaq olur və orada oranı heç vaxt yəni buz caynaqlarsız keçmək olmayıb yəni. Aha, deməli bu biz artıq şanslı olmuşuq həmin vaxt. Hə, hal-hazırda yəni bu qlobal istiləşmələrə görə yəni orada buz qatı çox azdır, yəni belə getmək olur. Bu yenə də dəyişir, yəni siz gedən vaxt ola bilsin ki, sizə lazım olmadı. Ancaq elə vaxtlar... Biz gedən vaxtı qar yağırdı orada, amma belə çox sulu qar kimi az-az yağırdı. Zirvəyə az qalmış, bəzi hissələrdə buz görə bilirdik, amma belə tam belə ayaqqabının tələb olunacaq. Hava temperaturu düşsə, yayda belə orada buz ola bilir. Yəni, yayda, avqust ayında yəni, orada buz ola bilir. Qələbəniz var, Asif Bey? Hə, mən bir qısa şəkildə bir şey qeyd eləmək istəyirdim. Məsələn, yay vaxtı sizin qalxdığınız marşrut, ən asan 1B marşrutu, qış vaxtı onun çəkinlik kateqoriyası daha artıq ola bilər. Qış mövsümü də ki, dağlarda başlayır dekabrın 15-dən mayın 30-dan qədər. Dekabrdan şeyə kimi? May ayına qədər. Yox, marta kimi. Hətta marta kimi. Mən bildiyimə görə marta kimi. Baxır hansı yüksəklikdir də yəqin ki. Yəni bu çətinlik kateqoriyaları əslində dəyişir mövsümdən mövsümə. Bir də Rinat bəy, bizim əsas görüşümüzün mövzusu buydu, amma bu o qədər maraqlı sahədir ki, biz artıq bu ləvazimatları gördük, onların təsirinə düşdük. Bilirik ki, müzəffər ordumuzun qazandığı o zəfərin il dönümü münasibəti ilə Azərbaycan Alpinizm Federasiyası Heydər və Atatürk zirvələrinə yürüş təşkil etmişdi. Sonra Ağrı dağına çıxaraq Azərbaycan və Türkiyənin bayraqlarını sancma prosesinizdən kiçik bir videolar izlədik. Bu barədə də istəyirəm ki, bir balaca danışasınız, çünki qürurlu görüntülər idi. Hə, biz İsrafil Aşurlu ilə çıxdıq Ağrı dağa. Ondan qabaq biz bir neçə gün qabaq Elbrus dağında görüşmüşdük. Elbrus dağında mənim bir qrupum var idi, onları qaldırdıq və oradan qərar verdi ki, mənim də planımda vardı, hansı ki, ayın 8-i qayıdıb Türkiyəyə getmək. Biz onu çatdıra bildik, gəldi, çatdıq Türkiyəyə və Ağrı dağa yürüşümüzü elədi ikimiz. 5137 metr. Bəli, 5137 metr. Biraz şey, nə idi, payızdan qışa keçdiyi üçün biraz çətinliklər var idi, hansısa ki, qar çox idi, buz var idi. Ona görə onları biz dəf elədik və Ağrı dağa həmin vaxt ərzində biraz sual altında idi ki, hava tutmaq biraz çətindir, orada küləklər olur və heç kim yox idi bizdən başqa orada dırmana. Deyilən qədər çətin mi oldu? Yəni, çünki bizim uyğunlaşma var idi deyə, yəni hansı ki, aklimatizasiya, biz Elbrusdan birbaşa gedmişdik oraya. Yəni, bizim üçün elə də çətin deyildi, 3 gün çəkdi bizim dırmanmağımız. Amma inanıram ki, məhz sizin məqsədiniz və qalxma səbəbiniz sizə daha çox motivasiya olmuşdu və istənilən yerdə nə vaxt ki, çətini çəkirdiniz. Siz də Heydər və Atatürk zirvəsinə qalxmışdınız deyəsən, eləmə? Bəli, bəli. Mən bir dənə bir şey qeyd eləmək istəyirəm. Çox qısaca lütfən, çünki İTV xəbərə keçid alacaq Və eyni zamanda Alpinizm Federasiyasının üzvüyəm, bu yürüyüşdəki Alpinizm Federasiyasının təşəbbüsü ilə baş tutdu ki, zəfər gününə həsr etdik bunu. Qısa olaraq Alpinizm Federasiyasının fəaliyyəti barədə məlumat vermək istəyirdim. 3 proqram üzrə yanvar ayından məktəb başlayır, Alpinizm məktəbə başlayır. Bu, ilkin hazırlıqdır, Alpinist nişanı və vəsiqəsinin alınması birinci proqram. İkinci proqram alpinistlərin, yəni idman dərəcələri üzrə məktəbdir. Üçüncü proqram isə alpinist metodistlərin hazırlanması üzrədir. Mən buradan həmin o elanı vermək istəyirdim ki, alpinizlə məşğul olmaq istəyən şəxslər federasiyaya müraciət eləyə bilər və müvafiq məktəbi, təlimatı keçdikdən sonra özləri də dağlara daha savadlı, daha doğru şəkildə qalxa bilərlər ki, sonra mənim kimi, yəni bir ilkin təcrübələri pis olmasın. Uğurlar sizə. Həmişə məqsəd qoyduğunuz zirvələri, qarşı fəth etməyə məqsəd qoyduğunuz zirvələri heç bir əngəlsiz, maniyyəsiz fəth eləyə biləsiniz. Uğurlar dostlar, çox sağ olun. Təşəkkür edirik. Alpinistlərimiz Rinat Rəhimxanov və Vasif Qarayev buradaydılar, əziz dostlar. Çox sağ olun, təşəkkür edirik. Biz isə musiqi ilə davam edirik.